Suriya-Türkiyə sərhədinin hər iki tərəfində ailələr Suriya vətəndaş müharibəsində son gərginləşmə nəticəsində yaxınlarının həlak olmasına görə hüz içindədirlər. Türkiyə hal-hazırda Şimali Suriyada Kürd qoşunları ilə döyüşür. Kürdlərə qarşı döyüşən digər qrup da 2011-ci ildə Suriya hökumətinə qarşı formalaşmış və vaxtı ilə Birləşmiş Ştatların dəstəklədiyi Azad Suriya ordusudur. Türkiyənin Reyhanlı şəhəri sərhəd ərazisində döyüşlərin baş verdiyi yerlərdən biridir. 20 yanvar tarixində baş verən atışma zamanı ən azı 4 nəfər həlak olub, onlarla insan yaralanıb. Bu qız qəssab dükanının yanında raketin partlaması nəticəsində öz babasını itirib. Mən şəhər mərkəzinə gedib ət almaq istəyirdim. Amma əvəzimə atam getmək qərarı verdi. Hüseynin ailəsi bomba partlayışı nəticəsində qonşuların ölməsindən sonra Suriyanı tərk edib. Həmin gün 16 nəfər həlak olmuşdu. Lakin hal-hazırda Afrindəki münaqişə haqqında çox az detallar təsdiq oluna bilir. Çünki həmin əraziyə jurnalistlərin daxil olması mümkün deyil. Bizim gedə bildiyimiz ən yaxın ərazi təpəliklərin bu tərəfidir. Türkiyə deyir ki, onlar Kürd qoşunları ilə sərhədlərin təhlükəsizliyini təmin etmək üçün döyüşürlər. Suriyalı üsyançı döyüşçülər isə deyirlər ki, onlar Kürdlərin müstəqil dövlət elan etməsinin qarşısını almağa çalışırlar. Onların Suriyanın daxilində öz ölkələrini yaratma qarşısı var, amma bu mümkünsüzdür. Suriyanı bölmək yol verilməzdir. Mülki əhali də daxil olmaqla hər iki tərəfdən əskərlər həlak olur və etnik gərginlik artmaqdadır. Afrində çəkilən fotolar çoxlu sayda itkilərin və kütləvi etirazların olduğunu göstərir. Türkiyə rəsmiləri deyir ki, çərşənbə axşamı döyüşlərin baş verdiyi ərazinin yaxınlığındakı qaçqın düşərgəsinin raketlə vurulması nəticəsində daha 3 insan öldürülüb.